Salam hörmətli izləyicilər. Sizlərə yeni satışa çıxmış 2 otaqlı mənzili təqdim edirəm. Mənzil Xırdalanda yerləşir. Avpark yaşayış kompleksində. Mənzilin qonaq otağıdır. Ümumi sahəsi 76 kvadrat metrdir. Qanuni 2 otaqdır. Mənzil yel çəkəndir. Bina yaşayışlı binadır. Binanın qazı lifti var. 7 mərtəbəli binanın 5-ci mərtəbəsidir. Şəxsi istifadə üçün təmir olunub. Mənzilin yataq otağıdır. Sanitar qovşağıdır. Mənzilin mətbəxidir. Kiçik balkonu var. Avparkın mərkəzində yerləşir. Mənzilin bütün otaqlarına istipol xətləri çəkilib. Ümumi sahəsi 76 kvadrat metrdir. 7 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Mənzil haqqında ətraflı məlumat əldə etmək üçün aşağıdakı qeyd olunan nömrələ əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.